Bura namaz qılan yerdir. Gördüyünüz kimi şeysiz. Sürsün kanar düşür bana önce yavaş yavaş. Bəzəksiz də ora, fikri yayınmasın namaz qılmaq üçün. Əsas qaradı o, ən gözəl. Pəncərə belə əlindən qalxır, açılır, keçir bura, bində bura. Bu yaydı. Bu qışdı. Bu payızdı, hanım. Bunların bəziləri, deməli, sonradan qoymadı. Əsas, orijinal şişələr bunlardır. Yəni, burada nümunəsi də var, ey? Nəyə? Şey, buranın bizi sonradan düzərdir, amma döşəməyəm. Döşəməni? Mən bu otaq xoşmayam. Bu qızıl işləmələrlə. Bir də qarpıda. Əvvəlcə belə qarışdırırlar, sıvaqla vururlar. Qarışdırırlar bir də hər dəfə. Çərpişini də suyla. Bir də qaşlar var. Qarışdırırlar, formalar olur. Belə klip-klip-klip. Çinə toçular, çinin altında yayda ilə əsasını çərpişər. Çinin altında qalıqını yığıb, bir yer toplan. Formalar çıxardan kimi çərpiş hazırdır. Yenə bu palçığı vururlar arasından çarpışlardır. Mən bu palçıqdır sizin evi isti eləyən qışda. Bəli, qışda isti, yayda sayılırsa. Hər dəfə bir ev tökəndə yazda təzədən bir də şey eləyik, cinləyəm şey eləyirik, çıvırır evi. Bir də dərin, dərinlə eləyirlər. Dağ torpağı, suyu qarşıda sığalıyırlar. Doğru nədir? O da xanım, yoxlaşıq, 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 güllər düşür mü? Haydi. Haydi. Ben güllər istəyirmişim. Prosto biraz uzun son güllər. Çox soyuq olur. İçəri soyuq olur. Biz qalbında içəri nəsələr var, dedilər ki. Daşdan da olur. Sərin yayın.
Yayı da sərmə, qış istəsənin tiçən. Ha, indi yayda bura girəndə biz çöldə istidən ölürük. Çöl çox şeydə də. Çəri girən kimi. Bu şimdi bir yaşandı. Bu şaçı evlərində çay daşı. Qoy. Görürsən, nətəb qalıb ona. Baranın qalınlığı 1 metr yarımdır. Divarların qalınlığı 1 metr yarımdır. Mən gözləyəm, işıq düşsün, mənim bu otaqdan xoşum gəldi. Gecəkdir. Bəs güzgüləri var. Sonradan çiçək olur. Güzəldir. Ama yuxarıda çıxın əsrdən. Nasıl olur? Yuxarıda çıxın çiçəklərdən, otlardan. Soğuk olmasından. Yəni baxanda bilmək olur da. Diqqətdən baxanda bu məsələn adi rəsmdir. Onlar ama çıxıntılı fasondur. Dam bacağını bırakırlar, bu dama tüstü bacasını bırakırlar, damın içine. Bu tüstü bacası da kurbalar olur. Yani məqsəd nə idi damın içine bırakmaqda ki, tirləri qurt düşməsin, yani qurt yiyməsin deyə. Bərpa işlərində də baxmışdılar, görmüşlər ki, tirləri bir dənə qurt düşmür. Yani hal-hazırda da həmin tirlərin, yani 250 yaşı var evin, həmin tirlərin üzərindədir. Yani bərpa işlər zaman onlar təzələmək, yeniləmək ihtiyac olmuyor. Bizim deyim, o vaxtın adamları nələr tikirlər? O vaxtın memarları nə etdi? Yəni, hər dövr üçün sexnikası. Məsəl üçün, o dövr üçün belə bir saray, indi biz baxıb da yox ki, məsəl üçün, imkanlı şəxsinə yıllarda daha da mənim, möhtəşəm, mərtəbəli filan filan. 18-ci əsrə görə bu möhtəşəm bir şeydir. Məsəl üçün, cüzçülər özü Venesiyadan gətirilməli, gətirilmiş cüzçülər, şüqələrdir. O dövrdə də, yəni məlumata görə, bu cüzcülərin və şüqələrinə ev bəzəmək yalnız özünə xanzadələr və aristokratlar icazə verə bilər. Çünki məhsul bahaydı, həm də gətirilmək bu. Hiss olunur. Bu orijinal da hamısı. Əksəriyyətdə bir içdən təzələndir. Yəni, hal-hazırda da Venesiya şüqələri ən bağlı şüqə hesab olunur. O dövrdə. Görsən məndən bilinir də, keyfiyyətli bir şeydir. Bəlkə. Keyfiyyətli bir şeydir. Qara yapışqana kişilərin aralandakı qara yapışqanlar, hamısı orijinal o dövrün yapışqanlar. Gör, keyfiyyətlidir ki, xarab olmur. Güzlü, qanlıqlı xarab olur. İçindən qaralar çıxır, toşka sözü görür. Hələ xarab olur. Məsəl üçün, bu sahələrdə orijinal... Toşka-toşka qaralar. Orijinal cüzdür, sınıf qaralar çələr. İndiyin videoları da belə qalan deyildi. 50 il qalmaz et. Canına baxanlar deyir, nə deyir, xan olasan belə, bax, bax, ceydir, belə yaxşı idi, nədir? Yaxı, nəyə desən də? Belə olmadı, öyə idi, belə filan olmadı, pişman olmadı. Yəni, iki dəxil qalmadı, yaxşı var, 250 ilin dövrünə. Yaxşı, siz həmmətə gedən o söz, 250 ilin sonra biz siz nələr olar? Hələ, siz evlər səzələn çəkə bilirlər ki? Hələlər nə demək lazımdır? İndi... İndi eləsinlər, görsünlər, belə bir şey eləyə bilərlər, yoxsa yox? Özü Şəkil sesini sonu sayılırdı. Çünki də əşəməsi bir bal, zərzal olmasa da təkan olur yer altı təkanlar. Mütlaq olur. Yəni o dövrə görə, bunlar hamısı o dövrə divarları 1 metr yarım olması bu evi hələ də qalmasına ödənir.
səbəb olubdu. Yox, bu evdən post torpağa işlə qalmazsa. Baxmayaraq ki, yaddan çıxmışdı, təmiz çölçədə qalmışdı bu ev. Həmiş şəxsində də istəyirlər ki, burada içsin, batsın, burada nəsə ofis açsın, başlasın, ofis kimi işlətməlidir. Yəni, elə qəssi, qərəsiyyətlə buranı işlətirdi. Yəni, Azərbaycanlı olmaz onlar. Azərbaycanlı da özünü xan nəsil kimi təqdim eləmişdi, problemi də oradadır. 91-ci ildə Qarabağın müharibəsi başladı, o uçaq maşınlar, ondan istifadə edib, buranı heç nə kiyə almışdı. Güya xan nəsil, tamam, sonra araşdırdılar, Mehriban xanım cəhərcəsinə sor. Gördə işləx ricabı yox xan nəsilində. Yalandan. Şu an mən xan nəsiliyə mal verir, onlar da qaldırlar ki, Qarabağ başımız qarşıdı, bu ev ayında da verək. Güyarçı, mən saxlayaram da, mən qədirin bilərəm, mənlə yaxşı üçün qədirin bilər ki, xan nəsilin aid insanında. Bunlar da indi nə qədər Azərbaycanlar misal olmasın, danışan adam deyirlər, ürəyib. Deyirlər, yiyər, inç, baxar da, yiyər var. Bura UNESCO-da xan sarayı restorasiya edəndə burada gəlmişdi baxmağa ki, burada məsələn şey yaddı, lazımdırsa qoymadı həmin şəxs. Bu da həmin şəxsin bu üçü idi. Buraxmadı içəri bir məsqalan, əməkdaşlarım ki, girəm məsus. Bura mənim qoxan məsus. Aynəsi mənim yolaşım gəlir göstərmişdi bura. Aşağı birinci mərtəbənin pəncərəsini qaldırıb gətirib. Biz bu tərəfdə qonşuq, onlar o tərəfdə qonşuqda. Onlar gətirib yoldaşım gətirib, aynəsi buranın qəza vəziyyətini göstərdi. Bura belə tirlər tutub papalığı saxlayırdı, siz qəza vəziyyətini göstərdiniz. Bu sahə var idi, təmiz uçmuşdu, tir tutub saxlayırdı, otağa şirmaq olunurdu. Çinirdin, gerisi çələnirdi. Az qalmışdı da, bir ildə qalsaydı təmiz dardı. İndi həmin adamlar bir yəndə qalır. Qalıblar orada, çox gözəl. Burada əvvəl qalanlara? Hə, həmin şəxslərdir, o tərəf. Siz girən içəri jaluzi bir şey var idi, yapışmışdı. Fikir vermədim mən. Çox çıxanda göstərdim də. Çox də onlara pul edərlər yəni. Əvvəl nə təmin baxanlar bilər ki, bir baxanlar əvvəl təz qarar gəldi, buradan çıxanda. Başlarında torla çıxdılar, əyinlərə həmin cildir axı divarlar. Cildin tozu torpağı ilə çıxmışlar qəza vəziyyətində. Bunlar mədəni müvəbbəli çay falan bilədilər ki, yaxşı. Həm Meyva xanım dedi ki, yəni sizə adı ola bilməz, xanın evidir. Yəni özəl mülkünü düşünür, Meyman xanım cəyəm üçün bunlar getdilər çaparağımızı, icra başımızın yanına ki, bax, bizim işi ola baxmış o qəmək kəşibdir, biz oranın müftümüza ben verənmərim. Apeliyasiya məhkəməsində üçün getdi çatdı işlər, adam başına 13 mindir nə qədər, onlar da 7-8 nəfərdilər. Ondan sonra köpətə verdilər, həvalə verdilər. Adam başına 13 sürgən var, 7-8 nəfərdilər. 3-4-də təşkil edilə bilir, 2-3 nəfərdə olur. Vəbşə, heç nə verməmək lazım idi onlara. Ki, bu günə qoyublar. Cinayət düşür əslində, tarix adlı. İndi prəsdə dövlət dəvələndir. Onlar həyət qulları, oturur, tatlılar. Buranı əməkçilər əsəm çalışdı, buradan aqqısaqlar olur. Buranı zorla yapışdırdılar. Bu sahə, o bançda olur, ey bançı yaralılar belə cızırlar, çıxardırlar. Buranı belə kəsib, belə götürdü ki, aparat nəsə siqnal edildi da orada. Bir daha tapdılar, tapmadılar, tapsalar da cizizə şey edirlər. Yəni, nəsə deyəmiyyətdir. O dövrdə mən video yox idi, çəkə bilərsən, əşəkçi də yox idi. Görürsən ki, subut eləmək olsun. Gözlə gördünsə, gördüyün özə qaldı. Sən o nədirsən, deyəşəsin, anlasın, öyə bir şey. Yəni ki, tapalılar. Tapmamışdır orada. Olmamış, olmamış. Həyətdə zaten nə qədər çıxarır. Həyətdə dokunmada evlərin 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 ev Xan dövründən qalbinci idi, 16-ci qoyu qazılmışdı ki, bunlar qazılmışdılar. Ha torpaqla doldurdular bərpa işləri, biraz çeşir, köçür. Ha doldurdular, çeşir, o dərəcədə qazın. Nə siqnal verirdisə orada baba, qaza qazıcı. Bakıyor, nələr tapıldı. Çünki gözlüyü gələk. Hayandaydı ki, qoyu. Sən baxın, qoyu hayandaydı. Qoyu aşağıda ayaq yolu var. Ha, oradır. İndi oran təmiz düzəldiblər, ey, buralar nə cümlədir? Bilirdik də biz, yəni müzey kimi fəaliyyət. Doğrudan, təzə ediblər, də onda? 2013-də başlayıbdır, noyabrda. 2013-də üçün başlayıb, İlham Əliyev də gəldi açılışına. Onlar budur da, onda bu evdir. Haa, bayaq, ondan da geçə evlərini düzəldiblər. Öyvən, deyəndə ki, o xoş oxudurdu. Həm qızı əldədir, qalandı. Özlərinə nə təsir? Özlərinə də sığışdırırlar, nə bilim. Mənlik nə tədir onlar bir qəbul edin. Qızını da tapdı, görə bu ayına tıramıyor. Qızını tapsın, ey.
Kızım da tapıldı. Üstelik dövlet de buna kul verildi. Heç ne de eləmiyik ki, bu kez abi de sağdan çeşmeyi çöl tərəfdən şey, yağış vurup buralardan ha da, ha. Kızılı tapır, sənin anlamda. Kızılı tapır, adam başını vermen ayırır. Onu demirəm. Heç olmasa yani bakardı. Sağdan çeşmeyi, çubuk eləyir. Sonra İtibat olsa nəsibət eləyərsən, ermənilər görsən də saxlıyor. Özünkiləşdirir.